Salam hörmətli izləyicilər. Həftənin bazar günündə bazara çıxmaq istəyirik. Özü də hara? Qəbələ rayonunun mərkəzi bazarına. İstəyirik ki, maraqlanaq görək, bax bu bazarda vətəndaş istədiyi məhsulu, istədiyi qiymətə, münasib qiymətə ala bilirmi? Ümumiyyətlə, o bu bazardan evinə məmnun qayıda bilirmi? Ümumiyyətlə, burada şərait necədir? Bax, bütün bu sualların cavabı orada, bazardadır. Odur ki, yubanmadan bazara daxil olaq. Obrazı desək, hər fəsil bazara öz möhrünü vurur. Belə ki, hansı fəsildə hansı meyvələr populyardırsa, bax onlar bazarda daha çox satılır. Hazırda siz? El arasında mandarin adı ilə tanınır, ancaq əslində onun adı narincidir. Mandarin görürsüz, limonları görürsüz, eyni zamanda nar, heyva. Yəni bütün bu meyvələr əsasən payız fəslinə uyğun olan meyvələrdir. Uyğunluq demişkən, maraqlanaq görək, qiymət uyğunluğu necədir? Bu meyvələr neçəyə satılır? Bir satıcılara doğru hərəkət edək. Salam əleyküm. Əleyküm salam, xoş gəlmisiniz. Sağ olun, bazar olsun. Sağ olun, var olasın, minnətdaram. Bu məhsulların qiyməti barədə soruşmaq istəyirik sizdən. Bax, narinci, mandarin neçədir? Narinci var, qiymətə görə də, keyfiyyətə görə dəyişilməli. Manat yarma var, 2 manata var. Belə. Bu nə meyvədir? Narincidir, bu da narincidir. Bu narincin başqa növüdür? Bəli, başqa növ, çiçək forması. Aydındır. Armud neçədir? Armud neçədir? Nar armud. Nar armud neçədir bu? 4 manat. Bəs nar neçədir? Nar da manat yarım, 2 manat. Keyfiyyətə görə dəyişir ona. Keyfiyyətə görə dəyişir. Dəyişmək demişkən, müştəriyə görə də siz qiymətləri dəyişə bilirsiniz, yoxsa? Əlbəttə, təbii ki, birinin var, birinin yoxdur. Olur da bu həyatdır. Elə insanlar o gəldi, məsəl üçün nəsə, belə deyim, pulum çatmır, ona görə yəni onlara indirim eləyirik. İçəl olur, pul almırıq. Aynen. Belə. Baxın insanına. İnsanına. Bəli. Hörmətli izləyicilər, elə biz reportajımızı apararkən vətəndaşın səsini eşitdik, ona görə vətəndaşa doğru yanaşmaq istəyirik. Özü təqdim eləyərdik. Salam əleyküm. Aslanım Dürüyə Əşrəf qızı, mənim oğlum veterandır, müharibə iştirakçısıdır. Na, iş tapa bilmirəm. Müharibədə indi olan bir oğlumdur, veterandır, 5 dənə medalı var. İndi nə olsun, iş tapa bilmirəm, hər yerə gedirəm, vəziyyətim... Sinan, bizim bugünkü mövzumuz bazar qiymətləri ilə bağlı. Sizi... Qiyməti də kasıblara indi uyğun olan da var. Qiymətlər çox indi sərf eləyən də var, sərf eləmir. Çünki iş yoxdur. Siz bugün nəyisə almışsınız bu bazar? Mən almışam. Nə almışsınız? Məsəl üçün, nar almışam, biraz almışam da, biraz oyana bayana süd almışam, bəzi şeylər almışam. Narı neçə almışsınız? 1 manata. Sizə indirim olundu, yoxsa? Yox, heç nə indirim zat yoxdur. Hamıya eyni qiymətli, fərqi yoxdur. Yəni qiymətlər sizi razı salır, yoxsa yox hazır? Bugünkü gündə qiymətlər razı salmır, cəmal. Soyuq mövsümlərin ən dadlı, ləzzətli yeməkləri içərisində balıqdan hazırlanan yeməklər xüsusi yer tutur. Ona görə də bax, Qəbələ bazarında bu suyun içərisində saxlanılan balıqlar diqqətimizi cəlb elədi. Qeyd eləyək ki, müştərilərə təqdim olunan, onlara daha doğrusu təklif olunan balıqlar arasında sazan və xanı balıqları xüsusi yer tutur. Satıcı bildirir ki, sazan balığının kiloqramı 7 manat, xanı balığının kiloqramı isə hazırda 6 manat təşkil edir. Hazırda bax, burada düyü məhsullarını görürsünüz. Mərci var, noxud var,
lobya var ve günəbaxan tumlar var, qarabaşaq yarması var. İndi maraqlanaq görək bu məhsullar müştərilərə neçəyə təklif olunur. Bugünkü gün olan qiymətlər belədir ki, düyünün qiymət intervalı 2.50-dən 3.50-yə qədərdir. Məsəl üçün aş lobyası dediyimiz 6 manatdır, obrisi lobya dediyimiz 5 manatdır, ondan sonra günəbaxan tumu 3 manatdır, qarabaşaq 1.30-1.50 arasında dəyişir, noxud 5 manatdır. Yeri düyünün çeşidindən asılı olaraqdır, yəni 2 madəlli qəpikdən 3 madəlli qəpik olmağı. Ondan sonra düyünün o xırda dediyimiz var, düyünün unu var, 3 madəlli qəpikdir, təmiz düyü unu. Bak, yerli düyü deyirsiniz, o yerli düyünü necə təsnif edə bilərsiniz? Yerli düyünü belə təsnif edə bilərik ki, yəni o təbii olduğuna görə insan orqanizmində çox xeyirdir. Yəni onun aş üçün istifadə olunanı var, ondan sonra belə deyək də gündəlik istifadə olunanı var, onlar ayrı-ayrıdır. Yəni ona görə o çeşidinə görə qiymətlər də fərqlənir. Yəni Azərbaycanın hansı rayonunda yetişdirilən düyülərdir bunlar? Var, məsəl üçün Astara düyüsü var, Haşimi deyirlər, o Haşimi düyüsüdür. Bir də bizim qonşu rayon olan Ağdaşın düyüləridir, əsasən Ağdaş düyüləridir və bir də olur Zərdab Ucar düyüləri olur. Bax, bu meyvəni görəndə məşhur bir xalq mahnısı yada düşür. Bağa girdim üzümə. Amma indi payız fəslidir, necə deyərlər, həmin nəğməli sətirlərin əksinə olaraq üzüm almaq üçün bağa girməyə ehtiyac yoxdur. Qəbələ bazarında növbə-növ, çeşid və çeşid üzümlər var. Ancaq gəlin qiymətləri ilə maraqlanaq, görək onlar müştərilərə neçəyə təklif olunur. Buyurun. Məlum, üzümlər, cürbəcür üzümlərimiz var burada qiymət. Qiymətlər fərqlidir, amma hamısı şirin üzümlərdir. Bunlar müştərilərə 2 manat 50 köpəyə təklif olunur. Bax, üzümlərimiz 2 manat 50 qəpik. Bu üzümlər Qəbələnin özündə yetişdirilən üzümlərdir, yoxsa kənardan? Kənardan gəlmədi. Bunlar Salyan üzümləri var, Salyan da var, Şəmkir də var. Payız-qış aylarında təbii ki, havalar soyuq keçir. Qarşıdan isə daha soyuq mövsüm, qış mövsümü gəlir. Və belə zamanlarda gördüyünüz mühərrikli mişara böyük ehtiyac olur. Elə hazırda siz həmin mühərrikli mişarı təmir edən ustanı görürsünüz. Bax, Qəbələ bazarında özünü təqdim eləsin. Xidmət deyə üç kişiyə bedir. Özü təqdim edərdiniz? Üç kişiyə bedir. Özü təqdim edin, zəhmət olmasa. Məsim Öbəkir. Bu mühərrikli mişarı sahibi sizsiniz. Yəni. Yox, sahibi də öyləm. Amma indi usta təmir edir da, yəni o işə baxır. O işə baxır. Bəli. Bəs ustanın təmirinin keyfiyyəti necə? Razı salır mı? Əla, çox gözəli, yaxşı ustadır. Həqiqətən, yəni ehtiyaclarını ödəyir da cəmatın. Xidmət. Əlbəttə. Amma usta özü də bir-iki kəlmə danışsa yaxşıdır. Görürsünüz, alnının təri var və deyirlər ki, ustanın gərək əmək haqqını Quranda da yazılıb. Alnının təri qurumamış verəsən. Bəli. İndi ustaya sir deyəsən nə qədər zəhmət haqqı verməyi planlaşdırırsınız? Vallahi indi usta özü bilir də onu. Nə desə onu ödəyir, ödəyirik biz. Usta nə qədər sizə boyun olublar zəhmət haqqı verir? Ona, mənlisə elə. Deyə ona. Elə biri il məbləq tutmur. Deyə, indi laf xırda məbləq olsun. Nə qədər verəsiniz? 5-3 manat. Təmir pulu da zəhmət haqqı. Yaxşı, usta, görürəm ki, siz heç danışmaq istəmirsiniz. Siz sözünüzü hərəkətinizlə, əməlinizlə demək istəyirsiniz. Odur ki, sizə Allah qüvvət versin, işiniz uğurlu olsun. El sözü var. Deyirlər ki, çay nədir, say nədir. Çıxdım beşə, vurum beşə. Bax, Qəbələ bazarının elə özündə də çaya çox böyük diqqət var. Və indi hal-hazırda mən istərdim ki, şəxsin özü ilə tanış olaq. Yusuf Azad, Qəbələ şəhər sakini. Çayçı işləyirəm. Bizim çay demək olar ki, gəlfəsində daha çox çaya çay satılı istifadə olunur. Yəni ki, insanlar süsləyir, daha çox çay içirlər. Qış fəslində biraz zəif olur çay içən. Çünki havada soyuq olur, insanlar erişmir. Boza günləri nisbətən biraz zəif olur, çünki bazar işləri necə bazardan rolunu gələcək olur biraz çay içən. Bax, indi sir deyilsə, bax, bir çaynik
çaydır da. Bəli. Yanında limonu və s. Yəni bu neçəyə başa gəlir? Qiyməti neçə olur? Çayın qiyməti hər yerdə olduğu kimi 1 manatdır. Civarında, bəli. Siz yəni səyyar şəkildə belə daşıyırsınız, aparırsınız, sifarişə uyğun olaraq? Alıram, bəli. Sifarişlə olur, zəhnə də zəhnə gəlir, paylaşırım, bəli. Daşıyırım çayları. Təbii ki, fəslindən asılı olaraq vətəndaşların geyim məhsullarına tələbatı çox yüksək olur. Elə Qəbələ rayonunun mərkəzi bazarında bu məsələdə nəzərə alınıb, hal-hazırda biz geyim məhsullarının satıldığı bir dükkanın qarşısındayıq və satıcı ilə öncə tanış olaq. Adım Həmzətdir, özüm Çuxur Qəbələdənəm. Çox gözəl. Qəbələ bazarında alver eləyirik. İnsanların durumu şükür nisbətən yaxşıdır. Allah verdiyi çörəkdən qazanırıq. Qış malları da gətirmişik. İndi o qış malları dediniz. Qış mallarının qiymətləri barədə siz müştərilərə, vətəndaşlara məlumat verin. Hər cür model var. Kitay malı var, Türk malı var. Nisbətən keyfiyyətcə qiymət oynayır onun barədə. Yaxşı mal istəyən qiymətinə baxmır, alır. Pis mal istəyən, daha kitay mal istəyən. Deyir əşi, qışdır. Əynimə nə geyinsəm olur. Qəbələ bazarında ilk dəfəsiz? Bəli, ilk dəfədir olaraq bazara gəlmişəm. Bazar nə cür təsirat yaratdı sizdə? Qiymətlər qanı eləyir yoxsa yox? Yox. Qanı eləmir, çünki Bakıdakı qiymətlə eynidir. Yəni rayon heç bir dəyişiklik olmadı. Görmədi. Yalan deyərəm. Nəysə almısınız meyvə? Bəli, aldıq, amma əli boş getmədi, amma qanı olmadım. Yalan. Nə almısınız? Yumurta aldım. Çolpa aldıq. Amma belə deyək, qanı eləmədi bizə. Sir deyilsə, yumurtanı neçə aldınız, çolpanı neçə aldınız? 30 qəpikdən aldıq yumurtanı. 12 manatdan da çolpa aldıq. Bəli, bəli. Evdiyi ilə desək, quru meyvələr var, fındıq var, şabalıt var. Yəqin ki, onlara da tələbatınız olmadı. Şabalıt soruşduq, yəni qanı eləmədi bizə. Baha olduğu üçün yenə də şəhərə üst tutası olduq. Neçəyə dedilər sizə şabalıt? Bizə 10 manata dedilər. 10, 12, 14, 18, amma yemə olmadı. Amma dünən sırağa günkünə nisbətən bugün çox bahadır. Dünən almışdıq evdəkilərlə 8 manata, bugün bahadır. Beləliklə, həftənin bazar günü Qəbələ rayonunun mərkəzi bazarında gördüklərimizi telekameramızın gözü ilə sizlərə də göstərdik. Gördünüz ki, Qəbələ bazarında bir qaynama var. Qəbələ bazarı mövsümə, fəslə uyğun olaraq tənzimlənir. Və burada təbii ki, qiymətlər də müxtəlifdir. Bu müxtəliflik isə heç şübhəsiz obyektiv amillərlə bağlıdır. Ümumilikdə isə istər müştərilər, istər satıcılar, bir sözlə vətəndaşlar Qəbələ bazarından razıdırlar. Düşünürük ki, Qəbələ rayonunun mərkəzi bazarı bax bu müsbət reytingi daima qoruyacaq və onu daha da yüksəklərə qaldırmaq uğrunda addımlar atacaqlar. Hələlik isə sağ olun, salamat qalın. Növbəti verilişlərdə görüşənədək.